sağlam uşaklar, yepyeni bir video. Tıdıklar hoş geldiniz size. Size geleceğim kim var kim öğrenci. Yardım et bana. Bana tez gel burada. Bu anlar var tez Allah beni gelsin teze. Neyse siz yakışılır de uşaklar. Beni tanımayanlarınız varsa test edeyim. Buraklıktan yığdığım bal 185.6'dır. Bloktan yığdığım bal 101.9'dır. Ümumi isə 287.5 eləyir. İxtisas seçimimi eləmişəm. Bugün nədə ayın 30'udur artık. Saati çək. Saat 22.15. Nə göstərdim? İnşallah girəcəm. Səncə girəcəm bəra? Yox. Ay öpürəm səni. Girəcəksən stolbaya. Ay! Kardeşim uşaklar bu arada ayağım şikəsi var. Ayağım şişib. Gözüm şişib. Videolu akademi kanalına abone olmayı unutma. Naha. Bir iki dəfə kod göndereceği. Birinde ixtisasa qəbul olub olmadığımız gələcək. Birinde de başka nömrəyə kod göndəririk. Orada da şey gələcək. Hansı ixtisasa qəbul olduğumuz. Hansı universitetə? Hə. Göndərdim. Rəhman. Aldıq ilki. Göndərdim. Aa uşaqlar deməli bax sizə belə bir şey deyim. 70 min insan imtihan verir. Hə. 55 min insan qəbul olacaq 15 min. Ya təxmini saylar. Sən 15 min içində ola bilərsən. Hər an. Kaya lan! Geldi. Geldi. Kaçın be! Ay. Aa, anayın boyuna o! Sen diyesen. Aa, sen yerin mavru sıkıp, kiranında buradan izleyinlere kim bakırsın bura? Yüreğim partiye, tezir. Gelin, orayı çekeyim belki. Yüreğim, çek ama SS koyacak, çek. Yüreğim partiye, bakırım. Bir, iki, üç! Rekam edin. Ürəyim partiyə kurs haqqında danışıram. Yeni nəsil tədris mərkəzi dadır. Demək, hər ayın sonu sınav imtihanları olur orada. Birinci, ikinci, üçüncü yerlə çıxan şagirdə hədiyələr verilir. Birinci yerlə çıxana bırakdılar ki, bir də 50% indirim kuponu verilir. İkinci yerlə çıxana şey verilir, smart saat verilir. Bir də qulaqcıq verilir. Uy da, burası zordur. Üçüncü yerlə çıxana da tüşük, putlu maşın, Barbie kurt qazı. Klasik. Sadece bilmem heyecandan. Mental aritmetika normal kıymet 50 lazımdır uşaqlar. Ama ki şehit ailelerine ödənirsiniz. Qazi ailelerine ise 50% indirimdir. Endirim edir kurs. Yani, mən de çok güzel bir şeydir. Buradan da bütün şehitlerimizi Allah rahmet eylesin. Amin. Qazilerimizi de Allah kömək olsun. İftidai siniflerde de eyni de endirim bu arada. Endirimden gedin faydalanın. Posterler var burada. Siz posterlere bir daha baxın ekranda çıxdı. Baxdınız, videonu saxlatdırıb məlumat ala bilərsiniz. Əlavə olaraq da onu deyim ki, servis xidmətləri var. Şəhər daxili, Corat, Yaşıldərə, Saray, 33 yolu, Xəzər bağları, Ceyran Botana. Bu servis xidmətləri zadı var, çox zor. Dillər rus dili, ingilis dili, ərəb dili. Ərəb dili olmaq mükəmməl məncə. Ayısa, o da var yəni. Kompüter proqramları, AutoCAD, Photoshop, Microsoft Office. Yani zordur məncə. Akabet psixolog ilkin konsultasiya ödənişsizdir. İlkin konsultasiya ödənişsizdir. Yani ilk konsultasiya ödənişsizdir. Bu kurs hakkında size məlumat verdi. Bu arada əlaqə yaratmaq istəyənlər Instagram səhifələri aşağıdan çıxdı. Əlaqə saxlaya bilərsiniz. Polisdəki açıqlamada linkdə etiketləmişəm. Bayağı bir uşaqlar. İlkin adı ilə və yaxud da ki bizim adımızdan birindən geçsəz endirim edə bilirlər. Yeni nəsil tədris kurslarına da buradan təşəkkürlərimizi bildiririk. Bu qədər fürsət yaradıblar uşaqlara. Gedin oxuyun da. Sən də bağlayacaqsan. Birinci mırta yazdım ki, inşallah düşərəm də ballar düşsə.
Bunlar için ben fakülte yetişmişim. En üniversitede en fakülte. Bir üniversitede okumazsan da sen okudun. Kardeşim olmuş. Şahlar, inşallah hamız üreğinizde çağırız bana çatarsın. Bu arada Şahlar şeyde, senin ortasında bir şey de diyeyim. Kataştırma değil, hediye kömelerine göre aynı hemen teşekkür ederim bir de. Çirdim inşallah. Bu arada Şahlar, böyle bir şey diyeyim. Balı ben yırdım ama şey. Mənə dəstək olan sən deyirəm, ən çox dəstək olanlar bu üçüdür. Allah haqqı deyirəm. Qoxusunda bir yalan. Həm YouTube-da, həm şeydə dərsdə məsələn kafa sən həll elədin. Yox, o işdə. Qurumuzdan mənsən. Qonfun nə alacam onun haqqında xəstə deyir. Al hədiyyə sən. Mən Insta hazırlaşanda şey eləndirə. Bütün neçə dən videonu sən montajladın da bura? 2 dən. 2 3 dən üçdən. Sən o videonu montaj edəmsən o gündən gedəndə falan. Mən imtahana hazırlaşdım da. Yəni Saçdırıyordu yani, saçdırıyordu demiş istedim. Blokun birinci cəddindən azıyırdım, hamı dedi ki, oxumadın deyə oldu. Amma mən indi daxil oldum. Bəlkə siz, bilmirəm neyinirsiniz. İki məxalda müşriq almaq istəyirəm. Müşriq almaq istəyirəm. Mən tut, tut. Son almağa gedirlər. Gel mi açın? Müşteri almışlar sırda. Sağ olun. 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 Sağ olun